Bax, mənə elə gəlir ki, sıçanla hər halda ilan yola getmir. Nə qədər müdrik olsam da, hər halda sıçanın şuldalığı mənə elə gəlir ki, mənə qıcıq verəcək. Düzdür, axı, ilan müdrik, sıçan isə bir qədər öz-özünə yaşayan, bəli, gözlənilməz xasiyyətlərin, xarakterinə. Hər halda. Öküzlə necə yolu gedəcək görəsən? Sıçanla öküz. Öküzlə sıçan. Ağır, ləngər, əsəbi və sıçan. Bilmirəm, bəlkə bunu biz astrologumuzda... Orada məncə və lazımdır. Ağır, ləngər, əsəbi, sıçan və qüdrətli, qüvvəli... Heç zaman özündən çıxmayan öküz. Gözəl təqdimə. Heç zaman özündən çıxmayan. Bəli, bu mümkünsüzdür. Mən elə gəlir, bu və digər sualları biz bu sayının mütəxəssisində müraciət edəcək. Yaxşı olardı. Hər halda baxıb, araşdırıb, çox uzaqlardan bu məlumatları əldə edib. Əslən, uşaqlar, biz 2020-ci il, Sıçan ili bizim güclərə nə vəd edir? Bu barədə danışırdıq ümumilə bir yerdə, amma fikirləşək ki, ən gözəl cavabı bizim astrologumuz bu dəqiqələrdə söyləyəcək. Sabah müəllim Rəhimlini dəvət edirik. Xoş gəldik. Sabahınız xeyir. Sadıq, selam ona. Xoş gəldik. Mən diqqət elədim, sağ tərəfdən keçdi. Bunu yadda saxlamaq lazımdır. Bu yaxşı əlamətdir. Sən müəllim, əyləşək? Əyləşək. Ən dəqiq məlumatları sizdən öyrənəcəyik, təbii ki. Suallarımız isə çoxdur. Bəli. Amma ilk olaraq şübhəsiz sizə tamaşaçıları salamlamaq fikrindəsiniz. Salamlayıram mən də tamaşaçılarımızı. Xoş gördük. Mübarək. Yeni iliniz mübarək olsun. İnanın ki, bugün dincələ bilmişəm. Amma bugün sizin dəvəti məmnuniyyətlə qarşıladım, gəldim. Minnətdar. Sizdə yəqin ki, var idi bununla bağlı işarələr, yəni dəvətli olacaqsınız, baxımlı proqrama, səhəcəmə. Hər şey yox, sizin dəvətiniz mənim üçün şərəfdir, problem yoxdur. Əsas orada insanlarımız məlumatdansın. Bayaq qulağım çaldı, nəsə öküzlə sıçan dediniz, o qədim Çin yaranışında bu 12 illik sikl yaranışında deyirlər ki, həmin o çovul sıçan öküzün belində, yəni o öküzün belində daxil olur. Yəni, onlar heç də daraşmır. O öküz icazə verir. Özünə arxa axtar. Mən icazə verirəm. İcazə verir, onun belində gəlir. Çünki ağırlığı da yoxdur. Bəs ilan necə olur? Sürünə-sürünə gələcək, yoxsa əlindən gələcək? Ümumiyyətlə, Çin astrologiyasında hər ilin üç dostluq, üç bucağı var, üç dost. Qarşıdan gələn Sıçovul ilinin də, niyə qarşıdan gələn deyəm, onu izah verəcəm. Sıçovul ilinin də dostları meymun və əcdahadır. Yəni, o üçlük bir-birini daha yaxşı tutur. Məsələn, Sıçovulun kəm baxdığı at ilidir. O necə olur? Öküzün belində gəlir, amma meymunla dostluq edirəm. Yox, bu düzgün deyil, ona mən cəzə verirəm. Çin astrologiyasında özündən 6 yaş irəli və sonra, yəni eyni ilə düşür, biraz rəqib sayılırlar. Yəni, tutaq ki, at ilində doğulanlar sıçan ilində biraz çətin keçirlər, yaxud da at ilində sıçanlar, belə bir şey də var. Niyə qarşıdan gələn dedim? Çünki yanvarın birində ancaq miladə təqvim dəyişir. Amma bu astroloji il, bu il məsələn yanvarın 25-i başlayacaq. Qutaracaq 2021-ci il fevralın 11-də. Atların vaxtı var da müəyyən qədər. Yəni o... 20-nə çəkin. Yəni o Jupiter hərəkətinə görə 12 ildə bölürlər. Ona görə yanvarın biri sadəcə təqvim dəyişir. Baxın, şübhəsiz hər bir adam yeni ildən, yeni təqvimdən nə isə gözləyir. Umacağı şeylər var və hər bir insan bu ümidlərlə, bu istəklərlə yaşayır. Amma biz nə xoşbəxt insanlarıq ki, artıq bir çox istədiyimiz reallaşdı. Siz özünüz də şahidsiniz. Gün bə gün abadlaşan Azərbaycanımızda biz bəlkə də illər, onilliklər əvvəl xəyal etdiyimiz artıq reallıqdır. Digərlər üçün nümunədir, örnəkdir. Amma biz düşünürük ki, bu hələ son həd deyil və bundan sonra da əgər mümkündür. İnsanlıq varsa, cəmiyyət varsa, inkişaf da olacaq. Bu mərhələlər varsa, biz onları addımlayacaq. Doğru mu düşünürük? Doğrudur. Yəni, bu 10 min ildən çox yaş olan astrologiyada, əgər o illəri o cür adlandırıblarsa, deməli, hər əsrin özündə məxsus xarakteristikası var və insanların üzərinə düşən vəzifələr var. O kod deyirlər, insanlıq kodu. Ən birinci, astrologların işi onu çatdırmaq. Çünki büştlər üzrə, illər üzrə onsuz da hər yerdə yazılır. Məsələn, ötən iti və qabaniləri ümumiyyətlə dünyada sakitlik ili qəbul olunur. Amma Sıçovul ilində biraz başqadır. Sıçovul ilində içimizdə olan yatmış potensial aktivləşməlidir. Bütün imkanlarımızdan istifadə eləməliyik. Potensiala da biraz ümid qoşursan, güc qoşursan, belə. Məsələn, tam əmin olmadığın şey sərmayə qoymaq olmaz. Bu şeyləri Sıçovul sıçan bizdən tələb eləyir. Ondan sonra, yenə deyirəm, o yatmış enerjinin əsas məsələ odur. Yatmış enerjini oyatmaq,
bir də yalan vəd verməmək. Çünki yalanlar çoğulündə ötən ikilər nəzərən yalan deyirsən üstündən keçir. Amma burada yalan deyən kimi tez tutulacaqsa. Ona görə də yalan vəd vermək, yalandan nəysə kiməsə söz vermək olmaz. Yəni burada etibar itə bilər. Yəni çoğulillərində o balaca bir yanlışlıqdan dostlar ayrıla bilər. Ona görə də çalışmaq lazım, səmimi olalar. Doğru dürüstü deyərlər, acı da olsa həqiqəti demək lazımdır. Bunu demək lazımdır. Əlavə bir şey də deyim, hər ilin aparıcı planeti olur. O günlərə görə planetlər var da. Tutaq ki, bazar ertəsi aydır, ikinci gün Marsdır. Belə-belə gedir, sonuncu bazar günü günəşdir. Şənbə günü başlayır, yanvarın 25 şənbə günə düşür. Bu da aparıcı planet kimi Saturndur. Saturn bizdə nə vəd eləyir? Saturn insanda özünə inam hissini artırır, perspektivlərə inam yaradır, zəif adamların o beynini dəyişdirmək, o ruhdan salmaq instiklərinə əhəmiyyət vermir. Yəni, özü doğrudan da varsa. Səbim mənim, bizim söhbətimiz davam edəcək. Amma gözəl bir ifadan sonra Səmirə xanım bir daha dəvət edirik. Məmnuniyyətlə, buyurun. Saturnun da himayəsində iki bürc var. Adətən hansı planetsə 10 bürcü, ilin aparıcı bürcü olur. O da oğlaq və mən su tökən deyirəm, dolça. Yəni, bu iki bürc. Bu da biri torpaq ünsürüdür, biri hava ünsürü. Deməli, bu hamısına şamil olur. Torpaq ünsürü də bilməyənlər üçün deyim ki, buğa, qız, oğlaq bürcü, hava ünsürü də əkizlər, tərəzi, yenə deyim, su tökən, dolça bürcü. Yəni, bunlar daha aktiv. Sanki elə bil, öz meydanlarında oynayan idmançı, axı yer də enerji verir adamı, mühit də enerji verir, bax belə. Amma o demək deyil ki, obrisilər pis olacaq. Bizi bəzən astroloji proqnozlara yanaşma da səhv olur. Deyir,
Məsələn, bugün uzaq yola çıxma, o dəqiqə fikirləşi yəqin qəzi olacaq. Amma bəzi məqamlar doğru, sən burada daha çox lazımsan. Məsələn, görsən, olduğu yerdə buna tutaq ki, iş təklifi gələ bilər, sürprizli bir gündür, amma bu harasa gedir, şansını qaçıra bilər. Çünki şansdır, ümumiyyətlə, mənim yanaşmam belədir ki, alın yazımızı özümüz yazırıq. Elə isə şansımız bol olsun. 2020-ci il bizə bolluca şans vəd edir. Əsas odur ki, sürətlə tez hərəkət edib, ani hərəkət edib bu şansı dəyərləndirə biləsiniz. Biz sizə təşəkkür edirik, Sabır müəllim. Və əlbəttə ki, gözəl bir ifaya meydanı veririk. Təşəkkür edirik.